Hörmətli cənab prezident İlham Əliyev, mən Qasımov Elxan Fəttahoğlu 1974-cü il 1 avqustda Laçın rayonu Qorç kəndindən anadan olmuşam. Həmin kənddə orta məktəbi bitirib 92-ci ildə məlum hadisələrlə əlaqədar bütün o 5-7 rayon kimi biz də məcburi köçkün olmağa məcbur olmuşuq. Mənfur Ermənistan tərəfindən, mənfur düşmən Respublika tərəfindən öz yerimizdən, yurdumuzdan didərgin olub gəlib həmin ildən də Bərdə rayonunda məskunlaşmışıq. Onu deyim ki, bundan əvvəl belə ədalətsiz işlərlə gün aşırı, vaxt aşırı, zaman-zaman rastlaşırıq. Bərdə rayonu Təhləkənd qəsəbəsində məskunlaşdığımız zərəfə evlərin bölgüsündə, paylanışında birinci ədalətsizliyi Elman İsmailov elədi. Evdən mərhum elədi. Sizlərə 20 deputata, Daxili İşlər Nazirliyinə, qaynar xətlərə, prokurorluğa nə qədər müraciətlərim olubsa, telefonla, məktubla heç bir nəticə görməmişəm. İndi də son 2 ildir, elə ki, dövlətin bizə verdiyi limitdən istifadədən məhrum olub, əhalinin digər üzvləri kimi, ümumi vətəndaş qaydasında biz qazı, işığı, ödəniş qaydasına keçdik. Dövlət də bizə verilən maviniyyəti müəyyən qədər artırdı. Qanidə eləyir, bəs də eləyir. Yandırdığımız işığı, qazı, işlətdiyimiz suyu hər bir şeyə yerinə yetirməyə verilən maviniyyət çatır. Amma təəssüflər olsun ki, bilmirəm Respublika səviyyəsində tapşırılıbdır. Bilmirəm yeri rəhbərçilik eləyir. Bugün ayın 9-u Bərdə rayonunun Qaradağlı kəndində müvəqqəti məskunlaşdığım mənzildə saat 3-4 ərəfəsində 3-4 ərəfəsində xidmətçi, belə deyək, qaz dairəsinin xidmətçiləri əllərində aparat çəki vurduqları yerdə, gizlin vurub getdikləri yerdə qəfil-qəfil üstə düşüb saxlamışam. Yenə də keçən il 27 manat nə qədər artıq yazdılarsa onu ödəmişəm. Keçən il ilin sonunda olmağına baxmayaraq, amma bu il ilin əvvəlində hansı zamanda, hansı dövrdür ki 9 günə mən 1700 kub qazı, yəni 170 manat dəyərində ödəmişəm, yandırmışam ki, əlavə də 13 manat 40 qəpik borç yazılır. Bu, indi də belə başlayır. Və bu, yerdə qalan 11 ay, 12 ay ərzində, yəni 1 il ərzində sizcə mən nə qədər qaz ödəməliyəm? Baş vurmuşam prokurorluğa, mühafizə deyib heç kim yoxdur, şikayətçilər getdi icra hakimiyyətinə. Getmişəm, 15-ci otaqda adım bilmədiyim məmur qarşılayıb, deyir, mən də elə yazıblar, müdiri çağırmışıq, gedin qaz dairəsinə. Gəlmişəm qaz dairəsinə, nəhayət qaz dairəsində çox üsyan, işçilər, o mənada üsyan ki, istəyirlər ki, danışığımı boğsunlar, istəyirlər ki, məni düz olduğum halda səhv hesab etsinlər. Amma axırda qarşılıqla anlaşma nəticəsində çox sivil qaydada başa saldılar ki, biz çox xırda, onların təbiri ilə deyirəm, xırda balıqlarıq, bizə tapşırığı belə veriblər, belə də işləmişik, belə də işləyəcəyik. Respublika üzərədir bu, tək sizin bizim üçün deyil. Sizdən xahiş eləyirəm, bir vətəndaş kimi, bir ikinci qrup əlil kimi, mənim aldığım 141 manat pensiyadır. O pensiya mənim heç özümün öz tədarikümü, təminatımı görmür, ödəmir. Sizi Respublika rəhbərliyi olaraq müraciət eləyirəm, sizdən xahiş eləyirəm. Bu işlərə çox aşağı işdir, yəqin ki, sizin işiniz çoxdur. Tək bundan ibarət deyil, amma bu aşağı təbəqiyə, aşağı məmur öz başınalığına, bəlkə yuxarıda dedikləri kimi düzdür, əmir verilib. Yandırmışıq, bunun qiyməti 10 qəpik olmasın, 20 qəpik olmasın, 50 qəpik olsun, amma halalından olsun. Yandırdığımız qədər alaq. Limit dövründə qalan şöçkümdə olan işıqlara mənim üstümə neçə də 2 kərəm, 3 kərəm, 300 kilovatdan artıq yandırmışam, bəli, çox düz. Borç gəlib, aparıb, gələn günündə də ödəmişəm. Mən ayın birindən-birinə prinsipinə çalışıram ki, mənim qazda heç bir ödənişim qalmasın. Cari ili götürəndə 2-3 manat artıq ödəyirəm ki, heç kəs gəlib qapını borc üçün döyməsin. Yandırmışıq, ödəyirik. Heç bir narazılığımız yoxdur. 20 qəpiyə düşməsin, 50 qəpiyə düşsün, amma olduğu kimi ödəniş olunsun. Keçmiş döyüşçü kimi sizdən xahiş edirəm bütün cavabdeh orqanlara qəti və ciddi şəkildə tapşırıq verəsiniz.
Yəni verdiyim bu müsahibənin də başqa cür alınmır. Qaynar xətt 102-ni yığdım, götürmədi. Korrupsiya əleyhinə 161-i yığıram. Cənab prokuror kimdir, adı familiyası bilmirəm. 161-də qaynar xəttə cavab verir, deyir, bura nə üçün zəng eləyirsən? Bərdənin yeri prokurorluğunda getdim, mühafizə dedi, əhalini göndərmişik, yönləndirmişik icra hakimiyyətinə. İcra hakimiyyətində də 15-ci otaqda adım bilmədiyim məmur nə işin sahibidir, nə işin yəyəsidir bilmirəm. Mən də sizi kimi 10 manat nə qədər də mənə artıq yazıblar. Gedin qaz dairəsinə, qaz dairəsində də artıq heç bir qanunla söhbət gedə bilməz. Yalnız tapşırıq əsasında işləyirik. Bu qədər, artıq heç bir şeydə şikayətim yoxdur. Bircə şikayətim odur ki, vətəndaş itaatsizliyinə son qoyulsun. Bizi, əhalini, xalqı dövlətə qarşı çıxarılmasın. Sizin illər əvvəl, uzun illər əvvəl verdiyiniz göstəriş, smart kart prinsipi niyə yerinə yetirilmir? Onu da nəzərinizə çatdırım ki, tək-tək smart kartdan istifadə eləyənlər də bu vəziyyətə düşübdür. Sonda onu da qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 heç bir məsuliyyət daşımır və qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.